Jeffrey Epstein, Puff Diddy, Adnan Oktar və digərləri. Onların davranış və cinayətlərin altında yatan təməl səbəblər nədən ibarətdir? Bütün bu uşaq istismarını və qanlı əməllərin motivasiyasını necə açıqlaya bilərik? Öncəliklə qeyd edim ki, son bir həftədir Jeffrey Epstein-lə bağlı yeni sənədlər ortaya çıxır. Lakin bunlar belə öncəkilərlə müqayisədə çox da yeni məlumatlar vermir. Bu səbəblə onunla birlikdə adları çəkilən Stephen Hawking, Bill Gates, Elon Musk və Trump kimi şəxslərin əslində bu cinayətlər nə dərəcədə ortaq olub olmadığı da naməlum qalır. Mən isə mövzuya daha fərqli bir perspektivdən baxmaq istəyirəm. Bu şəxslər ruhi xəstədir yoxsa əxlaqsız? Məncə heç biri və ən dəhşətlisi də məhz elə budur. Çünki ultra zəngin və qüdrət sahibi bir qrup insanın gündəlik həyatında bu kimi davranışlar əslində onların normalıdır. Unutmayaq ki, standart əxlaq anlayışı və qanunlar aşağı orta təbəqə üçün keçərlidir. Qanunlar hər zaman onları yazanlara xidmət etmişdir. Bu səbəblə Epstein şəffaflıq qanununa əsasən ortaya çıxan sənədlərin çoxunda ciddi senzuralar görürük. Bu senzuralar zərər çəkəni qorumaqdan ziyadə güc sahiblərini qoruyur. Ədalət hər zaman güclüyə xidmət edən bir alət olmuşdur. Güc və iqtidar sahibi olmaq bərabərində insanlıqdan çıxmağı şərt qoşar. Bu səbəblə iqtidar sahibli şəxslər insanlıqlarını tərk etmiş, tanrılaşmış şəxslərdir. Tanrılar isə insani dəyərlərdən yoxsul və zalimdir. Eyni anda hər şeyə sahib olmaq əslində heç bir şeyə sahib olmamaqdır. Uğrunda mübarizə aparıb əldə etməli olduğumuz bir şey qalmayanda ortada zövq deyə bir anlayış da qalmır. Lakin tanrılaşan insan olduğu zamanlardan bəri ruhunda və cismində iz buraxan şəhvət və zövqün ardıca qaçır. Bu səfər onu əbədi qılmaq naminə gözə ala bilməyəcək heç bir şey yoxdur. Müharibələr, kütləvi qətliamlar, uşaq istismarı, işgəncə, zoofiliya və saymaqla bitməyəcək bənzəri cinayətlər. Məhz Epstein və onun kimilər də bənzər psixoloji patologiyaya məruzdular. Onlar əslində doyumsuz tanrı iştahına sahib şəxslərdir. Lüksdə belə bir anlayış mövcuddur. Lüksun sonu yoxdur. Eləcə də insanın acgözlüyünün və insan şiddətinin sonu yoxdur. Hər şeyə sahib olduğumuz təqdirdə bu səfər uğrunda mübarizə aparmaq üçün yeni ehtiraslara ehtiyac duyuruq. Belə ki, hər zaman arzuladığımız bir şey əldə etdiyimiz anda dəyərini itirməyə başlayır. Bu səbəbdən beyin daha çox dopaminə ehtiyac duyur. Alış-veriş asılılığı, oyun asılılığı və digər asılılıq yaradan davranışların da təməlindəki psixoloji situasiya bundan ibarətdir. Bu arzu və iştah zamanında islah edilməzsə, beynin dopaminə məruz qalan bölgəsi ondan asılı hala düşür və deformasiyaya uğrayır. Mən uşaqkən ciddi şəkildə fiziki ağrılarım var idi və bir müddət sonra ağrı kəsilər təsir etməməyə başladı. Çünki sinir düyünləri bir növ bu dərmanlara qarşı immunitet inkişaf etdirmiş və təsirsiz qalmışdır. Eynilə iqtidar sahibi insanların da arzu və ehtirasındakı doyumsuzluğu bununla ifadə etmək olar. Zamanla daha şiddətli, daha çılğın və daha tabu şeylərə ehtiyac duyurlar. Əslində bizi digər canlılardan fərqləndirən ən üstün cəhətimiz bacarıq, zəka və azad iradəmizə baxmayaraq sərhədlərimizin olmasıdır. Cəmiyyət adlı süni strukturun bərabərində gətirdiyi islahedici qanunlar, əxlaq anlayışları, dini ilahi sistemlər insanın ibtidai tərəflərini cilovlamaq məqsədi güdür. Belə ki, əslində hər birimiz yırtıcı tərəflərə sahibik. Ara sıra bizlərin də içərisində mövcud olan ibtidai duyğularımız tətiklənsə belə, yuxarıda saydığım səbəblərdən ötürü hisslərimizi cilovlayırıq. Lakin Epstein və bənzər şəxslər bu mənəvi dəyərlərdən yoxsundur. Onların nə dini, nə milliyyəti, nə irqi, nə də ki dövləti vardır. Onlar müasir dünya nizamının kapitalist insan tanrılarıdır. Bu səbəblə biz o adada yaşananları xəyal etdiyimiz təqdirdə vahiməyə qapılırıq. Lakin şiddət, seks, uyuşturucu, cinayət kiçik bir qrup insanın gündəlik həyatının normalına çevrilmiş vəziyyətdədir. Bunun ədəbiyyatda ən bariz nümunəsi isə Marquis de Sade'dır. Özü də aristokrat olan Marquis de Sade sadizm fəlsəfəsi yolu ilə kiçik bir qrup iqtidar sahibi insanın qaranlıq tərəflərini şiddət dolu panorama ilə bizlərə təqdim edir. Əslində hər nə qədər mənfi obraz olsa belə, Marquis de Sade öz aid olduğu sosial təbəqənin çürümüşlüyünü əsla inkar etmir və onu fəlsəfi bir perspektivlə bizlərin gözünə soxur. Hətta Sodomun 120 günü və Juliet romanlarında bəhs keçən hadisələrin günümüzdə nə qədər reallıq payına sahib olduğunu görmüş oluruq. Beləcə Marquis de Sade insan adlı ibtidai yırtıcının iç dünyasına dair senzurasız bir panorama vermiş olur. Bir digər Viktoriya dönəmi yazarı olan Oscar Wilde'in isə maraqlı bir sözü var. Günahdan qurtulmağın tək yolu o günahı yaşamaqdır. Təbii ki, bunu bir nəsihət olaraq qəbul etsək çox bərbaddır. Lakin aristokrat olan yazarın aid olduğu sosial təbəqənin fərdlərinə dair müşahidəsi kimi də görə bilərik. O zaman kralların gənc qızları cariyə qəbul etməyi və yaxud əsir qadınların qənimət kimi zorlanmağı, həmçinin Vatikandakı pedofiliya məhkəmələri qismən məna qazanmış olur.
Çünki əslində hər bir insan bu qaranlığı içində vərəm çöpləri kimi daşıyır. Əslində hər kəs gücü yetdiyi qədər zalımdır. İş yerində haqqı tapdıran insan öz qəzəbini evində arvadına, uşaqlarına və yaxud küçədəki heyvanlara tökür. Ya da hansısa bir marketə daxil olub öz kimi sıradan bir işçi üzərində müştəri hegemoniyası quraraq qəzəbini ondan çıxmağa çalışır. Daha qorxusuz və azğın olanlar isə azyaşlı oğlan və qızları istismar edir. Bu səbəbdən xəbərlərdə, xüsusilə ucqar yerlərdə tez-tez azyaşlı evliliklərin şahidi oluruq. Bəzən təcavüzə məruz qalan qızlar onları təcavüz edənlərlə güclə evləndirilir. Valideynlər sözdə namuslarını qorumaq naminə öz övladlarını cəlladlarının əlinə bir ömürlük təslim edirlər. Beləcə ətrafımıza nəzər yetirdikdə lənətlədiyimiz o elit insanların davranışlarına bənzər irli-xırdalı bir çox şeyin şahidi oluruq. Arada isə sadəcə miqyas fərqi vardır. Çünki əslində hər kəs gücü yetdiyi qədər zalımdır. Seks isə şiddətdən ayrı düşünülə bilməz. Çünki bu iki ünsur canlı yaşamdan təməl hərəkət verici qüvvələrdir. Seks sayəsində bir canlı genlərini yeni nəslə ötürür. Şiddət isə özünü müdafiə instinktinin təməllərini təşkil edir. Beləcə günümüzdə dəyişən yaşam şərtləri ilə bərabər bu iki ünsur da funksionallığını qismən itirib və yaxud dəyişib. Odur ki, yuxarıda adları sadalanan bir qrup insan üçün bu iki təməl ünsur əslində doyumsuz tanrı iştahlarını doyurmağa çalışan zövq və deşarj vasitələridir. İşin içinə psixotrop maddələr də girincə bu üçlü kombinasiyanın miqyası ağlalmaz dərəcədə artır. Qısaca iqtidar və güc hərisliyinin, şiddət və ehtirasın sonu yoxdur. Bundan sonra kapitalist panteonun təpəsindəki insan tanrıları heç kim doyura bilməz. Hətta Marki de Sade'ın qəhrəmanları kimi bir şəhərin içmə suyuna zəhər qatıb onların ölümünə baxarkən orqazm olsalar belə bu da onlara bəs etməyəcək. Bugün Epstein vardı, sabah başqa biriləri ortaya çıxacaq. Bu sonsuz iştahın nəticəsidir ki, biznesmen Trump şovmen Trump'a, ardınca isə prezident Trump'a çevrildi. İndi də Qrolandiyanı arzu edib başqa bir diktator olan Venezuela prezidentini evindən qaçıran Trump oldu. Bitdimi? Təbii ki, xeyr. O Nobel sülh mükafatını arzulayan və İranı təhdid edən barışsevər Trump'dır. Həmçinin də Epstein sənədlərini dürüstlük adı ilə senzuralı şəkildə yayımlayan dürüst Trump'dır. Qısaca Tanrı Trump və bizlər də bu tanrılar panteonunun ayaqları altında əzilən bəndələrik.